Mayın 18-də 4-cü İslam Həmrəyliyi oyunlarında boks yarışlarına yekun vurulub. Azərbaycan Prezidenti, Milli Olimpiya Komitəsinin Prezidenti İlham Əliyev və ailə üzvləri final qarşılaşmasına baxıblar. Yarışı izləyənlər Prezident İlham Əliyevi salamladılar. Kristal Holun arenasında keçirilən boks yarışlarında Azərbaycanın 6 təmsilçisi qızıl medal uğrunda mübarizə apardılar. 60 kilogram çəki dərəcəsində ölkəmizin idman şərəfini qoruyan Cavid Çələbiyev də həllidici görüşə çıxdı. Qazaxıstanlı Sultan Zaurbəyə qalib gələn dünya çempionumuz İslamiyada qızılını boynundan asmaq üçün İraqlı Ammar Karbalay ilə döyüşdü. İdmançımızın üstünlüyü ilk raunddan özünün büruzə verməyə başladı. İlk saniyələrdən fəallıq nümayiş etdirən Cavid Çələbiyev mübarizənin taleyini həll etdi və öz titullarına daha birini əlavə edərək 4-cü İslam oyunlarının qızıl mükafatçısı kimi fəxri kürsünün ən yüksək pilləsinə qalxdı. Mükafatları qaliblərə Prezident İlham Əliyev təqdim etdi. Bronze medalist representing Turkmenistan, İmanquliyev Bursan. Gümüş medal Türkmenistan temsilcisi Bursan İmanquliyev. Bronze medalist representing Kazakhstan, Zaurbek Sultan. Gümüş medal Kazakhstan temsilcisi Sultan Zaurbek. Representing Iraq, Ammar Karbalay. Gümüş medal, Irak'ı temsil eden Ammar Karbalay. Gold medalist and Baku 2017 champion. Sahibi Baku 2017 şampiyonu Azerbaycan'ı temsil eden Cavid Çələbiyev. Ladies and gentlemen, the anthem of Azerbaijan. Xanımlar və cənablar, Azərbaycan Respublikasının dövlət himni səslənir. Daha bir boksçumuz Teymur Məmmədov Suriyalı Eldin Qovusunu yolundan kənarlaşdıraraq yüksəldiyi finalda Türkiyəli Burak Akşinlə üz-üzə gəldi. Başa-baş mübarizə şəraitində keçən döyüşün yekununda idmançımız 3-2 hesabı ilə qələbə qazandı. Beləliklə o boksda növbəti qızıl mükafatçımız oldu.